Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda ən çox istifadə olunan texnoloji terminlərin qısa izahını təqdim edirik. Frontend və backend nədir? Azərselin təqdimatında TechTerms rubrikasını izləyirsiniz. Tutaq ki, istənilən bir sayta girdiniz. Bu zaman gördüyünüz, istifadə etdiyiniz, adi istifadəçinin gözlə görə bildiyi bütün hər şey saytın frontendi sayılır. Bu söz birləşməsi texnoloji aləmdə termin sayıldığı üçün dilimizə tərcüməsi yoxdur. Amma sadə izah üçün saytın üzü onun frontendidir deyə bilərik. Haqqında tez-tez eşitdiyimiz frontend developerlər isə saytların həmin o üz hissəsini hazırlayan adamlardır. Frontend developerlər həm də dizayn işlərini bacara bilir. Bu işin ustaları adətən HTML, CSS və JavaScript kimi proqramlaşdırma dillərindən istifadə edirlər. Backend isə frontendin tam əksi olaraq istifadəçilərin görmədiyi saytın çalışmasını təmin edən arxa fondakı əməliyyatlar toplusuna deyilir. Bu iki bölmə bir-biri ilə sıx əlaqəli olur. Misal üçün frontend developerlərin hazırladığı user interfeysi backend developerlərin hazırladığı kodlar funksionalıdır. Əgər frontend maşının təkərdirsə, backend onun fırlanmasını təmin edən mühərrik rolunu oynayır. Daha çox faydalı məlumat və terminləri öyrənmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın.